verilişimizde yeni qoşulan tamaşaçılarımızı salamlayırıq və anonsdan da gördüyünüz kimi bugün də daha bir maraqlı mövzu ilə sizin qarşınızdayıq. Və qonağımız Bioloji Təbabət Klinikasının həkimi endokrinoloq Laymiyə Nəbibəlidir. Xoş gəlibsiniz, doktor. Əziz tamaşaçılar, Bioloji Təbabət Klinikası Seyid Cəfər Pişəvəri 110 ünvanında yerləşir. Memar Əcəmi metro stansiyasının yaxınlığında. Bu klinikanın Masallı, Göyçay və Sumqayıtda da filialları fəaliyyət göstərir. Telefon nömrəsi 430-89-89. Eyni nömrəni 050-055 və 070-də də yığa bilərsiniz. Lamiyə Nəbibəyli 2003-cü ildə Azərbaycan Tibb Universitetini bitirib, 2014-cü ildən Bioloji Təbabət Klinikasında fəaliyyət göstərir. Bu illər ərzində müntəzəm olaraq Azərbaycanda və Türkiyədə seminar və konferanslarda iştirak edib. Biotənzimləyici terapiya üzrə Almanya, İsveçrə, Kolumbiya, Rusiya, Ukrayna mütəxəssisləri tərəfindən keçirilən seminarların iştirakçısı olub və müvafiq sertifikatları alıb. Ankara Universitetinin İbn Sina Xəstəxanasında ixtisası üzrə təcrübə keçib, şəkərli diabet, qalxana bənzər və qalxana bənzər ətraf vəzin, böyrək üstü vəzin xəstəliklərinin, yumurtalıqların polikistozu, osteoporoz və sair xəstəliklərin müalicəsi ilə məşğuldur. Təkrar xoş gəlmisiniz. Öncə istəyərdim tamaşaçılarımıza bu düyünlər haqqında ümumi bir məlumat verərdi Slamiyə xanım. Ümumiyyətlə, qalxana bənzər vəz xəstəliklərinin biz bəli neçə dəfə olub ki, funksiyasının artması və azalması haqqında danışırıq. Amma ümumi olaraq qalxana bənzər vəz xəstəliklərinin cəmi 10%-i sırf hormonal problemlərlə bağlıdır. Qalan 90% hallarda düyün problemidir. Və bu qalxan bənzər vəz hormonlarının dəyişikliyi olsa da ola bilər, olmasa da ola bilər. Struktur olaraq vəzi xaricdən görsənə də dəyişikliyi görsən edə bilər, görsənməyə də bilər. Amma bu düyünü inkar etmir. Ümumiyyətlə 60-70-ci illərə qədər yalnız düyünlər haqqında çox da çox məlumat yox idi. Sadəcə boyun konfiqurasiyasında dəyişikliyi olduqda və yaxud həkim palpasiya etdikdə, yəni vəzini əllədikdə bu zaman düyünü görürdü. Amma bu düyünün əllənməsi üçün və yaxud görülməsi üçün 2 santimetrə qədər ölçüyə qədər düyün böyüməli idi. Daha sonra təbii ki, ultrasəs müayinəsi artıq yayıldıqca və çox daha rahat müayinə üsulu olduqca bu düyünlərin bir çox insanlarda aşkar etdilər və əksinə artıq başladılar, düyün var, düyün var, yəni həddən artıq çox narahat olmağa. Amma əlbəttə materiallar artdıqca və müəyyən statistik və yaxud müəyyən ərazi üzrə araşdırmalar alanda baxıb görürlər ki, insanların 40 və bölgədən asılı olaraq 80%-ində bu düyünlər var əslində. Ortalama 50-60% götürülür təbii ki. Amma bu düyünlərin ölçüsü çox bir neçə, 1-2-3 mm-dən ta ki, dediyim kimi, 2-3-5 cm-ə qədər ola bilər olsun. Və artıq bu düyünlərin, əslində düyünlər insanlarda çoxdur və bu qədər mi ondan qorxmalıyıq? Ümumiyyətlə, nə etməliyik? Necə diagnostika, nəzarət necə olmalıdır? Müalicə necə olmalıdır? Və bu haqda daha çox artıq araşdırmalar getdi. Və qalxan bənzər vəz düyünləri götürəndə ümumi olaraq düyünlər ya kistik olur, hansı ki içində maye olur, daha çox hormon mayesi olur, ya solid olur, solid yəni toxuma mənşəli, yəni içində toxuması olur və yaxud qarışıq olur, yəni həm mayesi olur, həm də toxuması olur. Hansı təhlükəlidir? Kistik olanlar, içində mayesi olanlar, tərtəmiz maye, ümumiyyətlə, saf kistlər biraz az rast gəlinir. Kistlərin qorxusu o qədər də yoxdur. 99% hallarda bu sadəcə olaraq hormon tərkibli mayedir. Kalloid kistləri ola bilər olsun və yaxud ümumiyyətlə maye kistləri olsun. Bu halda əgər həddən artıq böyükdürsə, o kistin yəni iynə üsulu ilə, yəni içinin boşaldılması olmalıdır və ehtiyac varsa onun içində ablasiya deyirik biz. Lazer ablasiyası ola və ya spirtlə spirt içinə vururlar ölçüsünü kiçiltmək üçün və bu da doğrudan da adətən ölçünü 2 hətta 3 dəfə kiçildir. Çox sahə, kiçik bir sahə qalır. Əgər həqiqətən də sadəcə kist isə, mayedirsə. Adətən düyünün içində toxuma olanda biz bilirik ki, adətən düyünlərin ətrafı qalın toxuma olur. Və içərisindəki toxuma təbii ki, hüceyrədir, öləcəkdə hüceyrə atıqları olacaq və yaxud hüceyrənin içində həmin toxumalarda qan sızma ola bilər və nəticədə əvvəl sadəcə, görüntülərdə də bəzən görsənir ki, sadəcə solid, yəni toxuma mənşəli bir düyün müəyyən müddətdən sonra içərisində
maye də olur. Yəni düyünün içərisində həm toxum olur, həm də mayesi olur. Buna qarışıq düyünlər deyilir. Maye qandan ibarət olur. Maye qan da ola bilər, hormon tərkibdə ola bilər. Çünki tiroid hormon buraxan bir yəni vəzidir və təbii ki onsuz da orqanizmimizdə, yəni paylarda içərisində maye tərkibli, yəni hormon var. Hər bir follikulyar aparatdan ibarətdir də, yəni parıcıq sistemli follikulyarlarda bu follikulların içərisində onsuz da olur. Amma hansı bir səbəbdən müəyyən tam olaraq bilinmir, tam olaraq nə səbəbdən. Ən çox pasientlər soruşurlar ki, mənim yodum çatışmır, yoxsa yodum artıqdır, əskikdir, yoxsa artıqdır, niyə əmələ gəlib deyin. Əslində, düyünün tam olaraq əmələ gəlməyi tam bəlli deyil. Çünki bəzi zonalarda yod çatışmamazlığı fonunda artmağı var, əksinə bəzi zonalarda yodu həddən artıq çox istifadə edən dövrdə də olur. Ona görə də kəsin olaraq demək ki, səndə yod çoxdur və yod azdır, biz bunu demirik. Və təbii ki, tam olaraq toxuma tərkibli olur. Toxuma tərkibli düyünlər, yəni təbii ki, biz ultrasəs müayinəsində daha çox görürük olur. Toxuma tərkibli düyünlər orada da bir neçə, məsələn, ayırd edirik. Belə ki, əgər toxuma, düyünün içindəki toxuma ətrafdakı tiroid toxumasından fərqlənmirsə, biz ona deyirik izoexoik, yəni eynidir, sadəcə olaraq özünə məxsus bir düyün sayısı var. Əgər içi daha tünddürsə, ona hipoexoik deyirik, daha açıqdırsa, ona hiperexoik deyirik. Məsələn, hiperexoiklər, yəni sanki vəz toxumasının içi, yəni düyünün içi və vəz toxuması, düyünün içi daha sanki ağ rəydədir, açıq rəydədir. Biz hiperexoik deyirik ona və o düyünlər 99% hallarda xoş xasiyyətli olur. Və o demək deyil ki, yəni ehtiyac varsa, təbii ki, müəyyən səbəblərdən biopsiya ehtiyac olur, araşdırmaq, yəni onkoloji ola bilər. Amma daha çox, yəni biz o düyünü görəndə çox da çox qorxmuruq. Amma əksinə, rəngi nisbətən daha tünddür və ölçüsü 1 sm-dən, sm yarımdan böyükdür. Cavan insanda rast gəlibsə, cavan adamdır və ya çox yaşlıdır. Ölçüsü, uzuna ölçüsü, eni ölçüsündən daha uzundursa, qan dövranı olan bir düyündürsə, içində qan dövranı olur düyünün, ətrafında sanki həlqəsi var, üzük kimi həlqəsi var tünd rəngdə varsa və yaxud tam kənarı aydın deyil, qırağa doğru, kənara doğru çıxıntıları varsa bir əməyən qədər bu hal və yaxud bir də nə var? Kalsinatlar olur. Məsələn, kobud kalsinat var, bir də mikro kalsinat var. Kalsinat, belə deyək, əgər çoxdursa, bu zaman hətta düyünün ultrasəs müayinəsində onu kölgə də verir, hətta tünddür və ona görə də ağ parıltı kimi kölgələr verir. Kölgə və parıltı olur, kalsinatlar elə görsənir ultrasəsdə. Bu halda biz deyirik ki, bu vəzinin atipik və yaxud patoloji olma ihtimalı var. O zaman biopsiya götürülür. Bəli, ümumiyyətlə, düyünlərlə də ancaq düyünlərin üstündən götürsək, yəni mən pasientlərlə danışanda həmişə düyün gördükdə birinci bunu danışmağa çalışıram ki, düyün 100 düyündən götürsək, 80 düyün, 100 adamdan 80 adamın düyünü xoş xasiyyəli olur. 5 adamda bəd xasiyyəli olur. 15 adamda isə düyünün xarakteri, strukturu xoşda qala bilər. Orada zamanla bəd xasiyyəliyə də dönə bilər. Yəni, o 5 adamda əvvəldən bəd xasiyyəli hüceyrə kimi formalaşıb, amma bu 15-inin taliyə bəlirli deyil. Dəyişə də bilər, dəyişməyə də bilər. O halda, yəni biz o 15 və 5, o 20 nəfər, belə deyək də, 100 adamdan 20 adamın daha aydın, daha, belə deyək, nəzarətimiz düzgün olsun deyə onları biz nəzarətdə saxlayırıq. Çox maraqlı görüntülər hazırda ekranda gedir. Bu, yox, müayinəsidir, deyəsən. Ultrasəs müayinəsidir, bəli. Eho siqnal, yəni, ötürülür və düyünün strukturundan asılı olaraq, ümumiyyətlə, vəzin strukturundan asılı olaraq, eho quruluşu, eho genliyi deyirik, eho strukturu, düyünün, məsələn, dopleri, yəni son zamanlar bütün ultrasəs müayinələrində cihaz olur və qan dövranını yoxlayan cihaz olur ki, biz düyünün qan dövranı haqqında da məlumatımızı alsaq, yaxşı olar. Çünki adətən zəhərli düyündə orada gələcək, zəhərli düyünlərdə və yaxud bəd xəstəli düyünlərdə həm düyün daxili qansızma olur, məsələn, gördüyünüz kimi fikir verin, düyünün içi sanki yanır, biz elə deyirik və düyünün ətrafı da qan dövranı olur. Yəni, bəd xəstəli olmayan düyünlərdə adətən soyuq düyün kimi olur, adətən və qan dövranı intranodolər biz deyirik,
Çox da çox olmur. Yəni, bu bizim üçün sadəcə işarədir. Amma heç bir ultrasəs göstəricisi tam olaraq bu bəd xəstəlidir və xoş xəstəlidir sözünü deməyə bizə imkan vermir. Hazırda biopsiyə götürülən anları görürük. Bu biopsiya haqqında nəyi danışmaq istəyirəm? Nazik incə aspirasyon biopsiyə deyirlər. Düyün ultrasəs müayinəsi altında sadəcə adi bildiyimiz şpritslə içinə salınır. Oradan sadəcə material sanki şpritz nisbətən geri çəkilir elə bil. İçərisindən o materialdan çox kiçik bir hissə mikroskop altında görə biləcək. Düyünün ölçüsündən asılıdır, düyünün strukturundan asılıdır. Ola bilər bir yerdən bəsdə, amma adətən daha yaxşı belə deyək, nəticə üçün 3-4 yerdən, 2 yerdən ən azından götürmək məsləhətdir. Təbii ki, kiçik düyünsə, bir yerdən də yaxşı düşülübsə, yəni orada professionallıqdan çox şey asılıdır. O material oradan sadəcə şpritsin ucuna düşəcək qədər götürülür. Yəni sadəcə belə sanki şpritsin arxası geri çəkilir, nisbətən oradan şpritsin ağzına düşə bəsdir. Çox az miqdar, yəni onu pasiyenti hiss eləmir təbii ki. Daha sonra həmin o şpritsin ucunda olan belə deyək, material şüşəyə, yəni xüsusi mikroskop altında baxmaq üçün olan şişəyə sanki çilənir və daha sonra üzəri digər şişəyindən ötürülür. Daha sonra onu histoloq hüceyrəni mikroskop altında baxır, lazımsa boyuyur və orada yenə də ayırt eləyir ki, bu nə dərəcədə onkolojomiyadır, orada da qreytləri 6 yerə bölür. Tam olaraq tərtəmiz sadəcə tiroid vəzi kimi görsənirsə, bu deyir ki, bu 0, yəni 1-dir, belə deyək, 2-dir, belə deyək, rəqəm olaraq elə deyir. Əgər neysə bir dəyişiklik görüb hüceyrə kənarında, ətrafında və yaxud hüceyrənin özündə bir struktur dəyişikliyi, xüsusilə orada boyama rejimləri var, yəni artıq o histoloqların müayinəsidir, deyir ki, nəsə mən şübhələndim, məsələn ona deyir ki, 3-4, yəni biraz sadə dildə desək. Amma həqiqətən də çox fərqli bir hüceyrə görürsə, 5 və yaxud 6-6 artıq tiroid kanseri kimi götürülür. Ümumiyyətlə, tiroid kanserinin ümumi olaraq, yəni belə bir şey var da, onkologiya demiş, çox insanlar onkologiyadan belə deyək də qorxur, yəni əsrin bəlası kimi deyil, amma bir çox insanlar onkologiyada da çox-çox irəliləşlərin olduğunu çox da belə deyək də ayırt etmirlər. Mən pasiyentlə danışanda yenə də hər dəfə deyirəm ki, başqa oradan, buradan, qonşudan, Google-dan öyrənməkdənsə mən sizə məlumat verim ki, tiroid toxumasında olan xərçəng hüceyrələrinin demək olar ki, sağalma ehtimalı 100%-dir. Hələ-hələ. Hansı mərhələdə istənilən mərhələdə? Hələ-hələ təsadüfən. Təsadüfən aşkarlanıb. Təsadüfən bilinib və müayinə olunub ki, bu tiroiddə kanserdir. Onun demək olar ki, sağalması 100%-dir. Amma deyək ki, xəstə artıq bir ildir ki, narahatçılığı var, boğazında ağrısı var, linfadvinlərində şişkinlik var, o cümlədən səsi batıb, səsi xırıldayır, nəfəs ayaq udqunma almadı, artıq biraz gecikmiş, metastazı olur. Əlamətlər bunlardır yəni. Bəli, yəni belə deyək, gecikmişdir artıq orada. Çünki o ilkin mərhələdə o düyün olaraq heç bir, sadəcə düyündür. Düyünün içinə girib biopsiyə etməsən, bilməzsən. Amma artıq çox gecikmiş linfa düyünlərinə veribsə metastaz, orada da yenə də kifayət qədər çox yüksək sağlamlıq var. Amma nisbətən təbii ki, metastaz dəyəri biraz daha çox əziyyət çəkir, artıq müəyyən qədər də olsa biraz daha çox belə deyək, radioaktiv yod verməliyik, kontrolumuz olmalıdır, əməliyyat daha geniş olur, linfa düyünlərinin hamısı götürülür, diseksi olunur. Yəni, amma təsadüfən aşkarlanıb, təsadüfən sadəcə düyündür və təsadüfən o düyünü biopsiyasına göndərib və bildiyisə burada tiroid hüceyrəsinin kanseri var, orada demək olar ki, yəni 100% sağalma olur, yenə deyirəm, müalicə tədbirləri ilə. Ona görə də prosto, belə deyək, biz sadəcə olaraq pasiyentlə danışanda insanlar xərçəng sözünü deyən kimi qorxurlar. Amma təbii ki, xərçəng toxumasının harada yerləşməsindən asılı olaraq sağalma dərəcəsi də dəyişilir. Və yenə də məlumat vermək istəyirəm. Təbii ki, buna əsas onkoloqlar deyir, amma onkoloji xəstələrin nə dərəcədə proqnoz haqqında danışanda o pasiyentlər 1 il sonra yaşayırmı, 5 il sonra yaşayırmı? Bir statistika aparılır. Bu mütləqdir. Pasiyent 5 ildən sonra yaşayırsa, hətta 10 ildən sonra da yaşamaq belə deyək də statistikası var və bu rəqəm tiroiddə çox-çox yuxarı rəqəmlərdir. Demək olar ki, 100% 5 ildən sonra o pasiyentin yaşayır belə deyək və bu rəqəmlər də bizə daha rahat pasiyentlə onkologiyada ola bilər, amma bunu çox daha rahat müalicəsi var sözünü deyirik. Ona görə də danışanda, pasiyentlərlə danışanda biraz hər tərəfli məlumat lazımdır. Yəni, düzdür, elə pasiyent olur ki, biopsiya adını işləyib, ay, nə danışırsınız, nə, onkologiyam bu var məndə. Deyirəm, yox, mən bir endokrinoloq olaraq bu düyünün biopsiyasına göndərməyə məsləhət görürəm.
Əlbəttə ki, pasiyentin seçim etmək ixtiyarı var. Təbii ki, biz onu məcbur yollaya bilmərik. Amma məlumat veririk ki, yəni sən bunu etməklə sadəcə o düyünün için. Elə pasiyent var, sabahsı gəlib ki, mən demişəm ki, onlar ki, məsələn, 3 ay sonra, ən azından 6 ay sonra bir baxmaq lazımdır ki, bu düyün necə formalaşır, ölçüsü necə olur. Deyir ki, yox, mən qala bilmərəm, fikrimdə artıq fikirləşirəm ki, əmin olmalıyam, mən biopsiyaya getmək istəyirəm. Hə, o rahat olur təbii ki. Amma bəzən pasiyentlər var, 1 il, 2 il sadəcə gəlirlər, kontrolda gəlirlərdir, amma bir dəfə gedin də biopsiya. Çox beynində dediyim kimi, yenə deyirəm, informasiya, çirkli informasiya həddən artıq çox olduğuna görə insanlar bəzən informasiya... Lamiyə xanım, pasiyent düşünür ki, gedərəm xərçəng çıxaram birdən. Amma bilmir ki, sənin qorxmağın, müayinəni gecikdirməyin prosesi ləngitmir. Əgər o xəstəlik orada varsa, əksinə öz inkişaf mərhələsinə keçir. Bəli. Amma deməli deyə bilərəm, araşdırmalar və tədqiqatlar çox üstündə işlənilir. Çünki yeganə endokrin vəzlərinin içərisində yeganə vəzidir ki, rahat onu ultrasəs müayinəsində baxa bilirik. Heç bir digər vəzini bu dərəcədə rahat kontrol eləyə bilmirik. Və bu fonda, yəni ultrasəs müayinəsi ilə hətta müəyyən yerlər var ki, bir çox Avropa və hətta Türkiyədə belə evlərdə gəlib statistika aparmaq üçün və yaxud ki, yəni, burada düyün varmı, bölgə olaraq araşdırmalar var. Yəni, çox rahat araşdırılır və nə görürlər? 1 santimetre qədər düyünlərdə, hətta tapılıbsa da atipik hüceyrə, yəni onkoloji hüceyrə, onların hamısının, məsələn, yəni, Cənubi Koreyada, hətta Yaponiyada, hətta toxumada atipik hüceyrə, yəni onkoloji hüceyrə tapılıbsa da, onların icazəsi var ki, desinlər ki, ged 6 aydan sonra gəl. Çünki çox kiçik düyünləri onkoloji olsa belə, yəni təhlükəli olmur. Yəni həyat üçün təhlükəli olmur. Və çox kiçikdirsə, təbii ki. Əlbəttə, Amerika biraz, Amerika Thyroid Association o yolu o qədər qəbul edir, qəbul, amma özü onu tətbiq etmir. Amma deyir, bəli, belə bir yolda var ki, siz onu nəzarətdə də saxlaya bilərsiniz. Amma, yəni, təbii ki, bir insan yəni, öz yaxınına onkoloji hüceyrə varsa, onu çartmağı daha bəli, çox məsləhət edir. Yəni, mən də o formadayım, yəni gözləmək yox, daha çox, daha tez... belə deyək də, müəyyən bir tədbir görmək lazımdır. Mən belə başa düşdüm ki, əməliyyat yalnız bu düyümlər bədxasisəli olduğu zaman edilir. Əks halda düyümlər heç bir halda əməliyyat olunmur. Belə kimsə deyə bilməz ki, məsələn, mən bu düyümləri istəmirəm. Yəni çıxardın, hətta xoş xəstəli olsa çox belə. Çox gözəl sualdır. Bəs xoş xəstəlinin müalicəsi varmı? Yəni oldusa qalır toxunmadan, Lamiyyə xanım? Qoy bir dənə əvvəl, yəni doğrudan da çox gözəl sual idi, onu demək. 80-90-cı illərdə, bəli, 2000-ci illərdə pasiyentdə düyün tapan kimi əməliyyata get, onkoloji olar və əməliyyata gedilirdi. Lakin sonra dediyim kimi baxdılar, araşdırdılar ki, ehtiyac yoxdur hamdı bu dərəcədən. Çünki çox insanda düyünlər var. Düyünün əgər onkoloji müəyyən qədər toxuma, yəni düyün gəldisə əməliyyata yox, birinci baxmaq lazımdır biopsiyaya. Hətta orada tam olaraq onkologiyadan şübhələnsən belə baxan kimi yenə də getməlidir. Ən azından grade dərəcəsini bilmək üçün mütləq lazımdır. Və doğru müalicə taktikasını seçmək üçün, deyil mi? Bəli, çünki onkolojidirsa və limfa düyünlərinin diseksiyası, boyun limfa düyünlərinin diseksiyası adətən ehtiyac olur cərrah. Yəni, cərrah artıq əməliyyata girəndə bilməlidir ki, mən hansı toxuma ilə işləyirəm. Və bu yəni əməliyyat etdikdən sonra da taktika onkoloq tərəfindən, belə deyək də, təyin olunur. Və əgər qalxan bənzər və düyünlərində onkoloji olmaya bilər, qeyd elədiyim kimi. Amma düyün böyükdürsə, 4 santimetrdən böyükdürsə göstəriş var. Toksik adenomdur, 3 santimetrdən böyükdürsə əməliyyata göstəriş var. Həddən artıq çox düyün varsa, kontrol etmək olmursa, çünki hansı birini kontrol eləyəsən, hər payində 8-9 düyünü var deyək ki, hansını nə dərəcədə nəzarət eləyəsən, bu zamanda və o cümlədən vəzin həcmi böyükdürsə, müəyyən qədər böyük olduğuna görə həm nəfəs borusuna, həm yemək borusuna sıxılma verirsə, adi idman vaxtı belə məsələn onu bəzən narahatçılıq gözdə görüləcək qədər olur. Yəni bayırdan da belə görmək olur. Və kosmetik təbii ki. Bəli. Əgər vəzidən kənara doğru kosmetik olaraq düyün kənara doğru çıxıbsa və diqqəti cəlb eləyirsə, bu zamanda kosmetik məqsədli əməliyyata gedilə bilər. Amma bəli, əksər hallarda
Onkoloji olanda daha çox əməliyyata yerindir istəyirik. Söhbətin əvvəlində siz dediniz ki, maye çəkilir. Bəli. Bəs onu nə zaman edirsiniz? Əgər vəzin içi, düyünün içi sadəcə maye edirsə, pistik maye edirsə, maye ilə böyük də ola bilər. Bu zaman dediyim kimi o maye içində çəkilir və düyünün ölçüsü kiçilir. Adətən onun içi 10-20% hallar təkrar dolur. Amma dediyim kimi o tamamilə maye tərkibli olmalıdır. Kistik toxuma olanda biraz yani içində əlavə toxuma da olanda, qarışıq olanda biraz orada ehtiyat etmək lazımdır. Siz dediniz ki 100 adamdan 80 adamda düyün var. Bu düyünlər xoş xəstəli olur. 5 adamda əvvəldən yaranır artıq bəd xəstəli olur. 15 adam nəzarət altında saxlanır. Bu 15 adamlar arasında kimlər risk qrupundadır ki, onlarda sonradan bəd xəstəliyə düyünlərin dönmə ehtimalı var? Deməli, əgər pasiyent çox cavandırsa, tək düyündürsə, çox yaşlıdırsa və ultrasəs müayinəsində düyünü aşkar elədik, deyək ki, mənim elə pasiyentim var ki, 10 ildir düyünü var, hər il üzrə də baxır, ultrasəsdə baxır və düyün strukturu çox dəyişilmir. Çox kiçik bir dəyişikliyi var, deyək ki, 1-2 milli. O düyündən biz qorxmuruq, deyək. Amma düyün, deyir ki, mən keçən uzaya getmişdim və mənim heç bir düyünüm yox idi. Təzə əmələ gəlmiş düyündürsə. Yəni, və yaxud, misal, biz pasiyentə biz niyə deyirik? Check-up müayinələrdə ultrasəs müayinəsi qalxan mənzərbəz olmalıdır. Çünki o düyünə kontrol. Yəni, elə olur ki, 5 ilin əvvəlki düyünün uzun ultrasəs müayinəsini tapırıq və görürük ki, 5 il əvvəldir bu düyün eyni bu formadakı düyün idi. Artıq biz rahat oluruq ki, bu 5 il əvvəl də varsa, indi də var. Mən o demirəm ki, bu heç baxmamaq lazımdır, nəzarət eləmək lazımdır. 6 ayda bir dəfə, ildə bir dəfə ultrasəs müayinəsi keçilməlidir. Amma ən azından bizə bir məlumat verir. Sonra təbii ki, ailədə tiroid xərçəngi olubsa, ümumiyyətlə, tiroid düyünləri, hətta Türkiyədə, Anadolu bölgəsində ona ana qız xəstəliyi də deyirlər. Yəni, anada varsa qızında olma ehtimalı çoxdur və ailə üzvlərində kimdəsi var. Çünki çox rahat genetik olaraq ötürülə bilir. Genetik materialı çox rahat anadan qıza ötürülə bilən bir belə deyək də, düyünlərdir. Amma bu demək də deyək ki, elədir ki, məndə nəsildir, bizdə heç kimdə tiroid olmayıb. Niyə yoxlanmayıb, ya ümumiyyətlə, heç bir bəlkə də olub, xəbərlər olmayıb ola bilsin. Ola bilər. Bəs o düyün maksimum nə qədər arta bilər? Deyirsiniz ki, misal üçün 4 sm olanda cərrahi əməliyyat göstərişdir müalicə. Ən çox nə qədər arta bilər və indiyə qədər təcrübənizdə ən böyük düyün, rast gəldiniz düyünün ölçüsü nə qədər olub? Ümumiyyətlə, vəzin həcmi, ümumiyyətlə, biz vəzin həcmi böyünəyən, keçən dəvədə demişdim ki, zob deyirik biz. Bəli. Vəzin həcmi böyüyürsə, məsələn, bizdə vəzin həcmi, məsələn, normada 18-20 mm deyirik də, millilitr, o 100-ə qədər, 120-yə qədər, yəni normadan 5-6 dəfə atdığı vəzi həcmlərini biz görmüşük. O ola bilər hətta çox önə doğru yox, hətta boynun arxasına doğru da böyümə olsun. Bu böyümüş qalxan mənzər vəzi kimi gedir də, yəni zob. Elə olur, düyünlü zob olur. Elə olur, vəzin özün həcmi böyümür, sadəcə düyün bütün vəzin bir payını tuta bilir. Bütün bir payını tuta bilir. Yəni ki, biraz orada vəzin həcmi də böyüyübmü, böyüməyibmü məsələsi var. Amma belə mənim ən böyük gördüyüm düyün 5 sm-ə qədər olan düyün olub. Çünki istər-istəməz həddən artıq narahatçılıq verdiyinə görə mənim gördüyüm elədir. Amma belə ümumi olaraq praktikada... Niyə o qədər vaxta qədər saxlamışdı pasiyent soruşdu Slamiya xanım? Qorxub. Əsasən qorxu olur ki, fikirləşir ki, nəsə bir şey olar. O da adi kistik bir düyün idi, heç qorxulu bir şey də deyildi təbii ki. Yəni, elə də ola bilər, olmaya da bilər, amma dediyim kimi, siz çox gözəl vurğuladınız ki, qorxmaqla bir, belə deyək də, hansı bir çarə olmur və digər statistik rəqəmi də dedim ki, yəni təsadüfən tapılmış düyünlərin onkoloji olsa belə sağalma ehtimalı 100-dür. Yəni, bu rahatlıq verir bir insana ki, yəni, mən bunu təsadüfən tapmışam. Mənim bir pasiyentim var idi. Pasiyentdə başı tiroid yox, paratiroidin adenomu idi. Amma həmçinin tiroidində də 3-4 dənə düyün var idi. Kiçik, orta, yəni çox da əslinə qalsa, belə deyək də, qeyri-adi belə bir narahatçılığı səbəb olmayan düyünlər idi. Və əməliyyata tiroid adenomu çox böyük idi və paratiroid adenomu çox böyük idi. Cərrahla məsləhətləşdikdə bu tiroid düyünləri də sonra problemi yaratmasın deyə tiroidi də götürək qərarı verildi və təbii ki, sonra material əkməyə verildi. Əkməyə verildikdən sonra
cavab, biopsiya cavabı gəldi. Orada 2-3 dənə düyüm var idi. Hı. O düyünlərin də hamısı tək-tək təbii ki, biopsiya olunub, materialda hamısı qeyd olunur. Və bir də gördüm, pasiyentin qızı məzən girir, çox qorxa-qorxa ki, ay doktor, bu düyünlərdən biri onkoloji çıxıb, belə elə. Baxıram, görürüm, çox kiçik 4-5 millimetri olan hansı geyiş ona biz fikir vermirdik. 4-5 milli materialda təsadüfən onkoloji gəlib, nə edək falan belə deyəndə, dedim, heç narahat olmayın, bu bundan heç nə olmaz sizə. Heç radioaktiv yoda da ehtiyac yoxdur, heç kontrola da ehtiyac yoxdur. 4-5 mm düyün, onkoloji düyün kimi də olsa, çox kiçik özünü göstərməyən düyündür. Ümumiyyətlə, belə deyək də, Moskvada belə bir araşdırma olub. Autopsi bilirsiniz ki, yəni ölən insanların açılması deyək. Və onun böyük bir araşdırmaydı. Fərq yoxdur, avtoqazada ölən, ürəkdən ölüb. Müəyyən səbəblərdən dünyasını dəyişən insanların, hamısının toxmalarını araşdıranda insanların 30%-də onkoloji toxmağı olduğunu görsənir. Yəni, onkoloji toxmağın olmağı, yəni 30% demək, böyük rəqəmdə əslində. Üçdə biri demək. Bəli, yəni 3 adamdan birinin bədənində, yəni de, qəzadan ölüb, onkoloji, ümumiyyətlə orada onkoloji olduğunu bilməyən insanlardır. Və bu insanı, bu demək deyil ki, onkoloji toxma varsa, mütləq artıq inkişaf edir, formalaşır və onkoloji xəstə sayılmır. Yəni, biraz onkologiyada müəyyən o, əlbəttə ki, son vaxtlar ekoloji faktorlarının artması, ətraf elektromaqnit dalğaları, həyat tərzinin düzgün olmamağı müəyyən xərçəng növlərini artırır. Məsələn, qalxanbənzər vəz xərçənglərin artması oldu daha çox Çernobıl qəzasından sonra. Həmin o nahiyyədə, o zonada olan insanlar və yaxud onların bulutlarının hesabına, yəni, belə deyək, təsiri olmuş olan ərazilərdə qalxanbənzər və onkologiyasının artmağı müşahidə olundu. Bu demək deyil ki, genetik olaraq artıq onlarda ötürülür, amma ötürülə bilər. Lami xanım, deyək ki, bəli, müxtəlif səbəblərdən ölən insanları yarırlar və hər 3 nəfərdən birində bir onkoloji toxumaya rast gəlirlər. Bu deməkdir ki, həyatda da hər 3 nəfərdən birində ola bilər. Yəni, bizdə də ola bilər. Bəli, yəni sadəcə olaraq müəyyən səbəbdən inkişaf etmir və biz onkoloji xəstəyə hələ ki çevrilməmişik. Bəli, bəli. Yəni, hər bir onkoloji, mən qeyd elədiyim kimi, o dediyim, yəni tiroidda da vardı, 15% insanlar var ki, o insanlarda tiroid toxumasında olan düyün xarakteri bəd mi olacaq, xoş mu olacaq, necə olacaq, o bəlli deyil. O kontrol olar üçündür. Bəs onda bunun qarşısını almaq üçün nə etmək olar, bu düyümlərin qarşısını almaq üçün? Tiroid düyünləri əslində qalsa, hardan əmələ gəlmək səbəbi bilinmədiyinə görə, nədən qorunacağımızı da bilmirik. Nədən qorunacağımızı da bilmirik. Bəs necə nəzarət altında saxlayırsınız? Nə edirsiniz, nə məsləhət görürsünüz? Yəni, əvvəl bu dediyim kimi, tiroid düyünlərinə, tiroid toxumasının müayinəsinə normal baxılmalıdır. Check-up müayinələrdə mütləq tiroid ultrasəs müayinəsi də olunmalıdır. Və əgər düyün tapılsa da, düyün kontrolda olmalıdır. İlk dövrdə 3-6 aydan bir, daha sonra hər şey normaldırsa, ildə bir dəfə ultrasəs müayinəsinə, köhnə ultrasəs müayinəsinə müqayisə etməklə, dəyişikliyi, struktur dəyişikliyi varmı, yoxmu etməklə kontrolda olunmalıdır. Əgər düyün ölçüsünü 50% artırıbsa, deyək ki, bu gün keçən illər gəlmişdi, 10 mm idi, 12 mm idi, indi bir il içərisində olub 17-18 mm. Bu halda bu düyün niyə böyüyüb sualı gəlir və ehtiyac varsa, bəli, biopsiyaya göndərilir. O cümlədən düyünün struktur dəyişikliyində, yəni düyün əvvəlki düyün kimi deyil, kənarlarına hamardı, qan dövranı artıb, tərkibində kalsinatlar var. Bu hallarda da yenə də artıq biz şübhələnməliyik ki, ola bilər ki, bu toxmalar, hüceyrələr atipik hüceyrələrə çevrilir. Düyünün dəyişməsinə səbəb, əsəb, stres ola bilərmi, Lamiya xanım? Güclü stres keçirib. Belə deyək də, onkologiya multifaktorial xəstəlikdir. Yenə deyirəm, belə deyək də, əgər 100 il əvvəl mikrob haqqında məlumatımız çox olmayanda və doğan qadınların niyə bu doğan qadın öldü, bu ölmədi, sonra aşkar olundu ki, təmiz saxlanılan yerdə qadın ölümü az olur, amma belə deyək də, çirkli mühitdə doğan qadınlarda ana ölümü çox olur, daha sonra artıq müəyyən gigiyena qaydaları gəldi, getdi. Burada da belə bir şeydir. Yəni, bəlkə də 5 il, 10 ildən sonra, bəlkə də 20 ildən sonra onkologiyanın həqiqətən də əsas səbəbi bilinsə, hüceyrə membranında hansısa bir dəyişikliyi və yaxud hansısa bir konkret maddənin çatışmamazlığı, onda daha aydın olacaq bu vaxtda danışmaq. Amma hələ ki, tam olaraq o vaxtda belə deyək ki, net bir şey deyəməyəcək. Təbabət klinikasında bir sıra xəstəlikləri müalicəsində fərqli bir yanaşma da var, inteqrativ tibbi yanaşma. Bəs inteqrativ tibbi üsullardan hansını tədbiq edirsiniz?
Bu xəstəliyin müalicəsində? Qalxa mənzər vəz düyünlərini birinci növbədə aşkar etdikdən sonra ən birinci bizim üçün önəmli olan diaqnostika və onun müalicəsində. Təbii ki, düyünləri aşkar etdikdə çox qalın kapsulalı köhnə düyündürsə, artıq o belə deyək də, oranın özünə məxsus bir muxtariyyət, məxbət səntə də deyirəm ki, bir muxtariyyət verilib sanki ona və o muxtariyyəti geri almaq demək olar ki, mümkünsüz bir şeydir. Onu almaq olmur. Və çox nadir hallarda, çox nadir nazik kapsulası varsa, izaya xəyikdirsə və yaxud tam olaraq kənarları aydın olaraq düyün kimi tam formalaşmayıb belə deyək, bu halda, bəli, ümumi olaraq, xüsusilə mədə bağırsaq, mikrofloranı düzəltdikdə, həyat tərzini düzəltdikdə, paket qidalardan uzaq, yəni sağlam qidalanma və müəyyən biotənzimləyici preparatlardan istifadə etməklə o düyünlərin ölçüsünə kontrol eləmək, yəni belə deyək, nəzarət eləmək olur. Hətta müəyyən qədər kiçiləni də var. Tam yox olma olmur, amma ölçüsündə kiçilmə olur. Yenə deyirəm, əgər köhnə düyündür, tərkibində kalsinatı varsa, heç bir tədbir ona təsir etmir. Amma təzə düyündür, tam olaraq formalaşmır və yaxud nazik kənarı varsa, bu hallarda bəli, müəyyən qədər tədbirlər etmək olur. O da 100% deyil. Yenə deyirəm, bu düyünlər ümumiyyətlə xəstəliklərin içərisində ən özünə görə sərbəst, belə deyək, sərbəst tarixçəsi olan bir xəstəliklərdəndir, belə deyək. Amma əvvəlki kimi də deyil, yəni əvvəlki kimi düyünlərdən qorxmağı biz pasiyentlərə məsləhət görmürük. Düyün var, var, ola bilər, problem yoxdur. Hamiləlikdə bəs bu düyünlər özünü necə aparır? Ümumiyyətlə, hamiləlikdə düyünlər aşkar etdikdə, yəni o asılıdır, pasiyentin əvvəldən də düyünü var idi mi, yox idi mi? Əgər pasiyentin əvvəldən də xanımın əvvəldən düyünü varsa... Siz deyirsiniz ki, 80 nəfərdə bu düyünlər var, onda ehtimal var ki, olsun. Bəli, var, ola bilər ki, olsun. Bu halda, o halda ümumi olaraq düyünün sadəcə olaraq nəzarət edirik. Əgər nadir hallarda dəyişiklik ola bilərsə, bu zaman hamiləliyin ikinci trimestrində çox ehtiyac varsa, əməliyyata gedə bilər, yəni ümumiyyətlə deyirik. Amma belə, yəni sadəcə kontrol və həqiqətən də onkologiya bir şübhə varsa, bu zaman onda biopsiya və dalınca müəyyən bir tədbirlər görülməlidir. Sizə məsələn, mənə maraqlı bir şey danışacağım. Bir pasiyent vardı, hamiləlik dövründə təsadüfən aşkar olunmuşdu. Düyün də oradan da strukturu çox da belə sağlam bir düyünə oxşamırdı və həkim tərəfindən ginekoloq, endokrinologa yollanında demişdi ki, bunu yaxşı olar ki, biopsiya. Xanım hamilə idi, stresdən falan qorxub getmədi və uşaq dünyaya gəldi, daha sonra uşaq falan, yəni analiz falan verirdi də, amma ultrasəs müayinəsində çox getmirdi və uşağın 3 yaşı olanda mənə müraciət etmişdi ki, belə bir düyünüm var idi. Mən də baxdım, doğrudan da gördüm ki, bu düyün çox da belə... Dinç düyünə, fağır düyünə bənzəm. Bəli, bəli. Amma ölçüsündə çox böyümək yoxdur. Yəni, 3 il içərisində. Evdə də artıq belə fikir formalaşıblar ki, əgər bu düyün onkoloji olsaydı, indi böyüyərdi və artıq rahat idi ki, bu düyün böyüməyib. Mən dedim ki, yox, bu düyün sağlam düyünə oxşamır, bu mütləq biopsiyaya getməlidir. Artıq görəndə ki, 2-3 həkim artıq bu sözü deyir, artıq da hamilə də deyil və getdi. Və həqiqətən də orada onkoloji toxuma çıxdı. Daha sonra əməliyyat və sonra mənə soruşanda ki, bəs bu niyə dedim, ola bilər. Tiroid düyün onkoloji toxumadır, böyüməyə bilər. Bu demək deyil ki, biz orada mütləq sürətdə, yəni əgər böyümürsə, biz onu nəzarətdən çıxartmalıyıq. Amma ümumi olaraq, əgər şübhələniriksə, ona əmin olmalıyıq ki, normaldır və yaxud da ki, atipik burada hüceyrə var. Yəni ki, 3 il ərzində düyünün böyüməməsi belə yenə də bizə rahatlıq vermir ki, bu rahat düyündür, yoxsa narahat düyündür. Bir də düyünlər haqqında danışıram, düz biz çox onkologiya köklənmişik. Düyünlərin içərisində bir də toksiki düyünlər var. Bu düyünlərin bəziləri bir neçə düyün ola bilər və ya tək düyün ola bilər. Bu zaman hormon bıraxır, yəni biz ona zəhərli zob deyirik, zəhərli düyün deyirik. Əgər pasiyentdə biz düyün tam olaraq əslində şübhələnmək olmur, amma müəyyən qədər qanda hormonların ölçüsündən asılı olaraq, bir az sanki tiratoksikoz kimidir, bir az sanki zəhərli zob görüntüsünün hormonlar dəyəri var. Orada da yenə də kiçik düyün ola bilər. Buraxdığı hormon da az olduğuna görə ümumi hormon balansına təsir etməyə bilər. Amma düyünün ölçüsü böyüdükcə, buraxdığı hormonun da miqdarı çox olduğuna görə ümumi tiroid hormona dəyişiklik ola bilər. Onlarda fiziki əlamətlər də olur. Misal üçün, gözlər daha bərəlmiş olur. Xeyr, orada deyil. Zəhərli zoblarda olur o. Mən zəhərli zobu deyirəm. Yox, zəhərli zobun növləri var. Zəhərli zobun ümumi olaraq 3 növü götürürük biz. Bir diffuz toksiki zob, hansı ki bütün vəzi hormon buraxır qana. Burada düyün ola da bilər, olmaya da bilər. Sadəcə o düyün deyil. Vəzin özü çox işləyir. İkinci, tək-tək düyünlərdir.
Bu düğünlərin özləri zəhərli buraxır. Bir də toksiki adenomdur. Tək düğündür, iri düğündür, 20-25-30 mm-ə qədər gəlib çata bilir və bu da hormon buraxır. Əgər biz toksiki adenomadan şübhələniriksə, bu zaman biz müayinə olaraq sintigrafiya müayinəsinə göndəririk. Yəni xəstəyə deyirik ki, mən şübhələnirəm ki, bu düğün xoş deyil, bəd də deyil. Deyək ki, məsələn, düğün gəldi, biz avtomatik fikirləşirik. Ya bu xoşdur, ya bəddir, ya zəhərli düğündür. Tam olaraq axtarırıq. Qanda hormonların dəyişikliyi varsa, bu zaman sintigrafiya yolluyuruq. Yox, əgər vəzinin struktur dəyişikliyi varsa, biopsiya yolluyuruq. Baxırıq ki, toksiki adenomdur. Yəni, tərtəmiz, qəşək düğündür. Yəni, burada adenom yəni, ehtimalı azdır belə deyək, onkolojinin. Amma baxırıq ki, vəzi iridir və dediyim ki, müəyyən hormonal dəyişikliklər var. Ən azından xəstə deyir ki, mənim arada ürəyim çırpınır. Yəni, dər basır, xüsusilə də qaçan və yaxud idman eləyəndə narahatçılıq verir mənə, çırpıntı verir, çarpıntı verir. Bu formada deyəndə biz deyirik ki, onda sən bu sintigrafiyaya getməlisən. Sintigrafiya nədir? Patientin radioaktiv yodla bir müayinə var, bir də müalicə var. Bu müayinə sintigrafiya müayinəsidir. Xəstəyə 10 günlük yod pəhrizi təyin edirik. Deyirik ki, sən 10 gün içərisində müayinədən qabaq duz, yəni yodlaşmış duzdan istifadə etmə, balıq məhsulu və yaxud tərkibində yodu çox olan qidalardan uzaqdır. Feyxuadır, xurmadır, qozdur və s. Yəni bədəndə yod aclığı əmələ gəlsin. Daha sonra biz onu o müayinəyə yolluyuruq. O müayinə xüsusi belə bir ekran kimidir. Qana kiçik, çox kiçik bir miqdarda nişanlanmış belə deyək, yod, radioaktiv yod miqdarı vurulur və pasiyent ekranın qabağına keçir. Qalxanbənzər bəz orqanizmə girən yodun 95%-ni tutan bir orqandır və orqanizmə daxil olan bu yodun 95% fərqi yoxdur, burada aktivdir, normal yoddur, avtomatik olaraq topladığına görə həmin o nişanlanmış belə deyək, yodu da çəkəcək canına. Avtomatik olaraq həmin o düyün, hansı düyün ki daha çox işləyir, o düyün daha çox toplayacaq və nəticədə biz oranı isti düyün kimi görəcək. Yəni və onda deyəcək ki, sənin bu düyünün isti düyündür. İsti düyün var, soyuq düyün var, ılıq düyün var. Kimi. İsti düyün qan dövrünü, yəni zəhərli düyün olma ehtimalı yuxarı olan düyündür. Əgər heç bir udmursa, tamamilə udmursa soyuq düyündür. Müəyyən qədər obri toxmalar kimi, digər tiroid toxması kimi udursa, biz ona ılıq düyün deyirik. Bu zamanda müalicəni də qoy deyim, çünki alındıcım, düyünlər necə deyim kimi, düyünləri müalicə etmək çətin olduğuna görə bu düyün nərdə çox yaşlı xəstədirsə, belə deyək, digər yanaşı xəstəliklər varsa, bu zaman sadəcə tiroid toxmasının hormonları normallaşdırmaq üçün çox kiçik dozada preparat verə bilərik. Amma adətən bu zaman biz ya radioaktiv yod müalicəsinə yolluyuruq və yaxud əməliyyata yolluyuruq. Orada da yenə də cavan adamdırsa, pasiyenti əməliyyata mən yolluyuram. Çünki boyun nahiyəsinin radioaktiv yod müalicəsi almaq boyun nahiyəsinin şüalanması deməkdir. Boyun nahiyəsinin şüalanması demək gələcəkdə bu nahiyədə onkolojiyanın artması deməkdir. Yəni belə deyək də 70 yaşda, 75 yaşda ürək xəstə olan bir adamı əməliyyat istən biri isə əlbəttə ki, radioaktiv yoda göndərmək rahatdır. Amma deyək ki, 30-35 yaşda çox cavan gəlindir və yaxud belə deyək ki, hələ ailə qurmayıb. Bu zaman tiroid düyünü tapılanda onun radioaktiv yod almağa biraz gələcəkdə bizə problem yarada bilər. Yəni, bu adam 50-55-60 yaşa çatanda, hansısa bir onkoloji toxuma formalaşanda artıq deyə bilər ki, məsələn, mən vaxtında onu əməliyyat eləsəydim, bir problemim olmazdı. Çünki hər hansı bir halda istər əməliyyat olsun, istər radioaktiv yod müalicəsi olsun, hər hansı bir halda vəz toxuması olmur. Yəni, radioaktiv yod sağlam toxumanı da zədəlir, xəstə toxumanı da zədələyir. Nəticədə vəzi işləmir. Elə bil, əməliyyat olunmuş bir xəstə kimi olur orada. Nəticədə biz orada əvəz edəcək hormonal terapiyə veririk. Bəs bu əməliyyatlardan sonra pasiyent nələrəsə diqqət etməlidir, Lamiyyə xanım? Misal üçün, neçə gün sonra işə çıxa bilər, yaxud təhsil alırsa oxuya bilər, neçə gün sonra normal həyatına geri dönə bilirlər? Radioaktiv yod müalicəsində rahatdır. 1-2 gün uşaqlardan, körpələrdən, hamilələrdən uzaq dururuq. Çünki müəyyən qədər də olsa şüalanması olan bir adam olur, tək otaqda olsa daha məsləhətdir. Daha sonra müəmmədətdən sonra artıq rahat həyat tərzinə qayıda bilər və heç bir problem yoxdur. O şüalanmanın adamın özünün digər orqanlarına zərəri ola bilər. Digər yox, dediyim kimi biz sırf yod preparatı istifadə edirik deyə. Zaten onkologiyada da effektimizin yuxarı olmağının səbəbi odur. Çünki harda tiroid toxuması metastaz versə belə, həmin o toxuma yod utma qabiliyyətini saxlayır. Və biz ora radioaktiv yod verdikdə, harda tiroid toxuması varsa o gedib onu zədələyəcək. Yalnız və yalnız tiroid xərçənglərinin 1% anaplastik xərçənglər var ki,
O zaman ona hiçbir şey təsir etmir. Bəli, doğrudan da çox ağır belə deyək, onkologiyada anaplastik xərçəng. Qalan digər tiroid xərçənglərində, xüsusilə populyar yəni xərçənglərdə yəni çox rahat radioaktiv yod müalicəsinə və əməliyyat və radioaktiv yod müalicəsinə tabe olan bir xəstəlikdir. Bəs əməliyyatdan sonra nə etməlidir? Əməliyyatdan sonra dediyim kimi, yəni əlbəttə ki belə bir söz var cərrahiyyədə. Onu mən cərrahlardan eşitmişdim. Tiroid cərrahisini eləyən hər cərrahiyyəni eləyə bilər. Çünki çox incə, deyir, digər cərrahiyyələr dikişdir, bu naxışdır. Çox incə və səliqəli işləmək lazımdır. Evet. Və burada ona görə də cərrah doğrudan da professionallığı yuxarı olmalıdır. Amma belə 15-20 gündən sonra tamam rahat yəni, həyat tərzinə qayıda bilər. Belə başa düşdüm ki, hər birimiz mütləq şəkildə müayinədən keçməliyik. Bilmək, çünki bu düyümlər bizdə varmı, varsa hansı vəziyyətdədir, ən azından bilmək üçün. Qorxmamaq üçün bilmək ən yaxşısıdır. Çünki insan bilmədiyindən qorxur. Təşəkkür edirik gəldiyinizə görə, Lamiyyə xanım. Mən haqqınızda məlumat verərkən bölgələr haqqında məlumat vermədim. Səhv etməmsə, Masallı Bioloji Təbabət Klinikasında həftənin ikinci günləri həkimimiz Masallı Bioloji Təbabət Klinikasında pasiyentləri qəbul edir. Bakıya gələ bilməyən izləyicilərimiz Masallı və ətraf bölgələrdə yaşayırsınızsa, həftənin ikinci günləri Masallı Bioloji Təbabət Klinikasına yaxınlaşa bilərsiniz. Bugünlük həkimlə söhbətimiz bu qədər, amma bizim verilişimiz hələ ki davam edir. Qısa bir aradan sonra yenidən burada olacağıq.